Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Dodaq uçuqladan xəyanət hekayəsində bir qadın ərinin əkiz bacısı ilə ona xəyanət etdiyi öyrənəndə dünya başına yıxılıb. Milliya Stulaza istinadla xəbər verir ki, ismini gizli saxlamaq istəyən qadın başına gələnləri TikTok üzərindən bölüşüb. Çarəsiz qadının dediklərinə görə o və çox sevdiyi həyat yoldaşı son 6 ildir uşaq sahibi olmaq üçün mücadilə edirdilər və bu da həyat yoldaşı ilə aralarında enişli yoxuşlu bir dövr yaşamaqlarına səbəb olmuşdu. Ancaq sonra qadının əri dodaq uçuqladan bilə çıxış yolu tapır. Xəyanətin təsirindən sarsılan qadın ərim və bacım mənə xəbər vermədən uşaq dünyaya gətirərək mənə sürpriz etmək üçün birlikdə olmaq qərarı verdilər. Deyib, o, eyni zamanda qeyd edib, bacım həyat yoldaşımla yatdıqdan sonra bu körpəyə sahib olmağımı, onu qucaqlamağımı istəyir. Bunun problem olmadığını bildirir. Fikrini belə izah edir ki, o daşıyıcı ana oldu, genetik ana isə mənim olduğumu bildirdi. Bacım bu məsələnin çox önəmli olmadığını dedi. Xəyanətə məruz qalan qadın həyat yoldaşının da bacısının söylədiyi fikirləri təkrarladığını sözlərinə əlavə edib.